Bə. Deməli ə, ə, nə işdirdi biz? 3 mərhələli bir tapşırıq verilib. Tapşırıq nədan ibarətdir? String formada verilən ifadələri, riyazi ifadələri nəyinəmək lazımdır? Ə, hesablayan bir funksiya qurmaq lazımdır və bəzi burada da şərtlər var. İlk olaraq deyir ki, 3 mərhələli tapşırıq verilib. Bütün mərhələlər eyni task üzərində verilib. Lakin çətinlik səviyyəsinə görə bölünür. Belə iş və bacarıqlarınıza uyğun olaraq mərhələni seçib onu həll edərək göndərə bilərsiniz. Bunu bir yoldaşlardan biri təcrübə proqramı üçün elan etdiyi belə deyək də müsabiqədə verib, düzdürmü? Hı -hı. Qeyd bir də, də qeyd verilmişdi. Verilmiş misallarla şərtidir. Yazacağınız proqram bütün variantlarda işləməlidir. Yəni burada ola bilər rəqəmlər dəyişsin, ola bilər ki, misalların şərti dəyişsin, amma toplama, vurma, bölmə ilə bağlı necə misal yazırıqsa, o, həll etməliydi bu proqram. Düzdürmü? Və da. task birinci mərhələdə belədir task. Air Eval function-dan istifadə etmədən yalnız toplama və çıxma əməliyyatlarından ibarət riyazi misalları həll edən funksiya yazmaq. Yəni bu toplama çıxmadan ibarət olan və eval-dan da istifadə etməyəcək bu arada Bunun 2 dənə satirik mövzusu var. Bir, e, axırda bir şey deyəri. Yəni ilk olaraq e, mən başa düşürəm uşaqlar, burada bizdən nə istəyiblər? Yəni biz e, analiz eləməliyi, toplamaları tapmalıyıq, çıxmalar tapmalıyıq, vurmalar tapmalıyıq və biz artıq onu yazmışıq. Yəni o proqramı artıq yazmışıq biz. Burada o proqramı analiz eləyəcək və bir növ nə, nəyi necə yazdığımızı izah eləyəcək. Ev aldan istifadə etmədən, ev aldan istifadə edərək necə yaza bilərik onu göstərərik. Sonra ikinci, belə deyək də, hansı ki o variant gəlmiş, onun ikincisini göstərərik. Bir də üçüncü nəhayət ən, belə deyək, alqoritmin özünü göstərərik. Okay. Birinci mərhələ sadəcə toplama, çıxma hesablamaq üçündür. Bu okay idi, çox sadə mərhələdir. Yəni sadəcə elementləri bir-dənə array yığıb, sonra array-ları cəmləsək kifayət eləyir. Düzdürmü? 3-4 sətirə çözmək olar bunu. Səsim gəlirmi? Bəli, bəli. Bu bu Eşim. məsələni 3-4 sətirə çözmək olar. Onun üçün bunun üzərində dayanmırıq. Keçirik, deməli, ikinci mərhələyə bu mərhələ. Deyir, ikinci mərhələdə eval funksiyasından istifadə edərək toplama, çıxma və vurma, bölmə əməliyyatlarını riyazi misal yazılan ibarət bir riyazi misalla həll edən funksiya. Yəni artıq burada toplama, çıxma ilə bərabər vurma və bölmə gəlir. Vurma və bölmə gəldiyinə görə burada nə olur artıq? Deməli, bir növ üstünlük dərəcəsi müəyyən olunmalıdır. Doğradır amma? Yəni mötərzələri qoy ola bilər bura. Yox, mötərzələrdən əlavə belə deyək də, birinci əgər vurma varsa, vurma həll olunmalıdır. Yəni ardıcıl şəkildə getməməli də. Sonra çıxma, sonra toplama, bölmə və sair və illə. Və kim? Yəni ardıcıllıq riyazi ardıcıllıq gözlənməlidir. Yəni vurma, bölmə, topla, toplama, çıxma. Və əsas məsələ nədir? 0 olanda isə xəta mesajı gəlməlidir. Yəni 0-a bölmə əməliyyatı yoxdur. Təbii ki, infinit olduğuuna görə xəta mesajı alınmalıdır. Doğrudurmu? Bölmə varsa təbii ki, 0-a bölməni nəzərə almaq lazımdır. 3-cü mərhələ nədir? Yenidə deyir, eval function-dan istifadə etmə. Yəni qismən bu da nisbətən asan tiplidir, amma çox da asan deyil. Yəni yuxarıdakına nisbətən çətin mərhələdir. 3-cü mərhələdə eval function-dan istifadə etməklə toplama, çıxma, vurma və bölmə əməliyyatlarından ibarət və içində mötərizə olan riyazi misalları həll edən alqoritm yazdır. Ha, bu üje şey daha da mürəkkəbüsuludur. Yəni artıq mötərizələr var. Mötərizənin içində toplama, çıxma, vurma, bölmə var və toplama, çıxma, vurma, bölməni həll edən misal var. Düzdürmü? bir funksiyası hə. var. İndi bunu yazmalı olacağıq. Mən düşünürəm ki, bu misalı həll edərkən bu mərhələləri keçmək yerinə bir-bir üçüncü mərhələni əgər həll etmiş olarıqsa, biz bütün mərhələləri həll etmiş sayılacağıq. Doğrudurmu? Ona görə əsas fokuslanacağım mövzu üçüncü mərhələ olacaq. Çünki nəyə görə? Hər hansı bir misal yazılıb, tutaq ki, bura, deməli mən ekranı paylaşım keçim kod ekranına. İlkin olaraq məncə sual hər kəsə aydın oldu, düzdürmü? Əl. İndi bir dənə task dey ilə nə edirik? PHP faylı yaradırıq. Task PHP faylını yaratdıqdan sonra ilk olaraq birinci izah verə PHP yazırıq. PHP yazdıqdan sonra mənim beynimdə olan ssenari budur ki, biz əgər bura misal yazmışıq, fərz edək ki, hər hansı bir misal yazmışıq, ayadan da mə. Və misalımız bu şəkildədir. 2 üstə yənilsin 5 üst çıxıl bölünsün, tutaq ki 3 üstə gələsin 7. Misalçım bu şəkildədir. Mən bunları düz şəkildə eləsəm, cavabı əlbəttə yanlış almış, anlamış olaram. Amma mən proqramıma mötərizələrin nə olduğunu izah eləyə bilsəm, səsim gəlirmi? Bəli. <laughs> və sonradan vurma, bölmə və yaxud da çıxılma, ə, toplama və yaxud da çıxma kimi elementləri, belə deyək də, vurma və bölmə elementlərinə üstünlük dərəcəsi vermək üçün bunları mötərizələrə alsam, baxın, bu formada. Və sonra mötərizələrin nə olduğunu proqrama izah eləsəm, 1 nömrə məsələni kökündən həll eləmiş oluram. Yəni deməli nə var burada? Əgər deməli bütün vurma və bölmələri mötərizəyə almalıyam və mötərizəni də proqrama izah eləməliyəm ki, əgər misalda mötərizə varsa, birinci o mötərizəni içində həll etməlisən. Aydındır? Tamam. Bak Yaxşı. Okay. İndi nə eləyək? Yəni ilk olaraq mötərizəni öyrətməkdən başlayacağam. Təbii ki, sadə olaraq adi kalkulyator formasında element yazmağa çalışacaq. Amma ilk olaraq mənim istədim nədir? Mən istəyirəm ki, ilk olaraq bunun bir az evalının necə yaza bilərik? Bəzən olur ki, sual verirlər ki, evalını necə yazacaq bunu? Ümumiyyətlə evalı nədir? Nə iş görür? Yəni nə üçün istifadə olunur? Eval haqqında məlumat verə bilərsən Mustafa? eval ə, içində yazılmış kodları PHP kodu kimi oxumağa kömək edən funksiyadır. Hı -hı. Yəni bu nə deməkdir? Biz eval-ın içərisinə hər hansı bir komanda yazırıq və o komanda PHP kodları kimi icra olunur. Aydın dama? Yəni məsəl üçün hə. tutaq ki 2+2 və yaxud da echo yazırıq, echo içərisində, yəni echo oldu, yəni ə, hər hansı bir belə deyə edə e eval-ın içərisinə string formatda echo göndərərik, o əməliyyatlar icra olunmuş olar. Va, yalnız ünvan olaraq belə bir şey verəyəm. Ümuməmiz belə olsun. Ev alana yazsaydıq necə olardı? Birinci bunu göstərək, sonra digər mərhələləri, digər mərhələləri göstərərik. Ekranı bölürəm iki yerə. Bu hissəni biraz böyük saxlayıram. <coughs> digər mərhələdə biz Open Server-i işlədirikdə, düzdürmü? B Bu yola local host yox, mustafa.com yazıram. Burdan <coughs> mustafa.com deyən bir sayt alıbsam, mustafa şey. <laughs> Ve böyle bir site var. O. Afen server aktif eliyay, aktif elemeyi unutmuşum ona göre. Ben Mən... bu almıştım o zaman o. Demeli. Rekor eliyay bir tane test eliyay. Eko. Eko. Salam yazak bir tane salam. Göre iştirmi. Okay, işləyir. İndi nə eləyəyik? Bir ədəd misal verilib bizə, düzdür? Misalımız bu formadadır. Hər hansı bir misalımız var bizim. Və bu misalımızın içərisinə misalımızı ev al ilə həll etməyə çalışaq. Ev al ilə həll etmək üçün bir ədəd function yazırıq. function yazırıq və bu hesabla olsun, hesabla. Bizdən istənilən funksiyanı adı hesabladı bu arada. Hesabladı və bir ədəd m qəbul eləyir və m gabul etdişdən sonra mən bunu eval ilə yazısam ona görə yazıram return eval və eval-ın içərisinə yuxarıda göndərilən əməliyyatı yazacağam. Yəni yazacağam ki return nə yazıram blokumu açıram, mötərizələri açıram, nöqtə vergülün ən sona qoyuram. Mütləqdir ki PHP kodunun sonuna nöqtə vergül mütləq qoyulur. Aydındırmı? və burada m-i yerləşdirirəm. Oke? Okay. Hə. Bir dənə run eləyək, görək nə, nə çıxır bizə. Bura yazırıq echo echo ee, hesabla və hesablamanın daxərinə misalı göndəririk. Görək bizə nə çıxacaq. 42 + 56 həqiqətən 98 verir. Vurulsun 2, görən nə eləyir? Bağım həqiqətən 154 elə. Yoxlamağın ideal üsulu nədir bunun? Doğru. Qulağa göndərmək. Qulağın özündə avtomatik hesablayıcısı var, oradan hesablayıb bizə qaytaracaq 154, həqiqətən 154. Aydınımı? Bu birinci üsul, taskımızın ev alınan həll edə biləcəyimiz üsul. Da ki bu üsulu bağlayıram. 2-ci taskı həll edəcəyimiz 2-ci üsul hansı üsuldur? Onu deyim. Deməli, burada yazıram task 2 .php ikinci üsulu nisbətən hardkod gedir, belə deyək də. Bu task bir olsun. Yəni burada artıq biz PHP-nin bəzi, belə deyək də, funksionallıqlarından, yəni e, ifucu ola, yəni şey, fərqli funksionallıqlarından istifadə eləyəcək. Bu fərqli funksionallıqlar nədir? Yəqin də ondan danışaq. Bir ədəd bizim yenədən misalımız olsun. İlk olaraq PHP-ni açıram, bağlayıram dəfələ də fərqli bir üsul yoxlayacağam. Deməli, misal bərabərdir. Misalımı yerləşdirirəm bura. <coughs> Belə bir misalım var və gəlirəm nə deyirəm? Deyirəm ki, function hesabla və bura bir dənə m göndərirəm yenə və burada bir dənə kiçik 1 üsuldan istifadə edirəm. Deyirəm ki, f bərabərdir ilk olaraq bir dənə f təyin edirəm deyirəm f bərabərdir və yaxud def bərabərdir deməyə də bilərəm deyirəm ki fayl e, deməli put content deyirəm fayl put content bir dənə temp faylı yaradaram temp.php faylı yaradaram və bu temp.php faylının içərisinə gətirərəm bir dənə php kodu göndərərəm Aydındır mə? PHP kodumu göndərərəm bunun içərisinə. PHP kodum hansı formatda olar? Belə bir formatda olar. Bu arada bunu bir dənə format edeyim ki, səliqəli yaza bilim. Yazıram bura kiçikdir dollar PHP və bunu yazdıqdan sonra deyirəm ki, bir dənə temp. Aydındır mə? Bu arada bu tempu bu formatda təyin etməyim yanlış olar. Tək təş dırnaqla təyin etdim ki, bunu dəyişən kimi tanımasın. Aydın dama? Təş dırnaqla temp.m yuxarıdakı m bir dənə də nöqtə və nöqtəmizi gəldik burada bağladıq. Sonuna bir dənə nöqtə vergül qoyduq və bu formada elementimizi də bağlamış olduq. Bu nəyidir? Artıq mənim üçün burada bir dənə PHP faylı aradacaq. Ha, bu leqall üsuldurmu? Xeyr. Biz əsas məsələni axıra saxlayırıq. Sadəcə olaraq hazırda belə deyək də variant gələcəyimiz, necə variant gələ bilərik, onları göstəririk. Sonra nə deyirəm? Deyirəm ki include once nəyi yüklə bura? Hansı faylı yüklə? temp.php-ni yüklə. Aydın dama? temp.php-ni yükləyəcək və deyəcək ki return nə burdakı temp dəyişənini Görə görə işləyəcəyimi yoxsa yox? Gəlirəm bura yenə də deyirəm, xəo hesablar. Hesablan dedikdən sonra hesablanın daxilində misalı göndərmiş oluram. Run eləyirəm proqramı. Görə işləyirmi? Oke, -3 cavabını qaytarır. Həqiqətən bunu göndərək YouTube-a, daha doğrusu sonra. Görə -3 cavabını qaytarırmı? Birinci buna baxaq. Bakı, -3 cavabına qaytarmış olur. Proqram necə işləyir? Cəb bunu izah elə. Proqram bir dənə burada, deməli, simvolik olaraq temp adlı PHP yaradır. Bu arada bunu random adda təyin eləyə bilərik və ya UUID-də təyin eləyə bilərik. Temp adlı PHP yaradır və onun içərisində də bir ədəd temp dəyişəni yaradır və o temp dəyişəninə də bu qiyməti, yəni bu misalı göndərmiş olur. Bax burdadakı kimi. Ay dəndəm və artıq burada bir dənə temp dəyişəni var. Sonra bu temp dəyişənini yaratdıqdan sonra include eləyir həmin o temp dəyişənini task 2-nin içərisinə. Task 2-nin içərisinə include elədikdən sonra artıq temp deyilən bir dəyişən mövcud olur və həmin o temp deyilən dəyişəndi də return eləyir kənara. Hə, bu arada deyə bilərsən, burada hər dəfə temp dəyişəni olacaq. O nə edəcək? Burada da gələcəm deyəcəm ki, nə unlike elə, yəni sil, nəyi? Nə sil burdan? Həmin o temp adlı dəyişəni, yəni temp adlı e, faylı belə deyək də e, PHP faylını sil. Bax bu formada artıq e, bir növ e, proqramı işə salan şəxsin ruhu bələyinciməyəcək ki, burada e, belə deyək də necə oldu o PHP bu misalı həll elədi. Yəni ikinci həll etməsi yolu budur ki, bir ədəd e, misalı düzəldir, dəyişən formasında elementi düzəldir, onu include vans eləyir, sonra unlink eləyir, gələn temp dəyişənini də nəyin edir, return eləyir geri. İkinci üsulumuz bundan ibarətdir. Aydınamı? B Və əsas məsələ adətən bu tipli ə, belə deyək də yerlərdə bu tipli belə deyim proqramlarda bizdən əsas tələb olunan təbii ki proqramlara bu cür variant gəlmək üsulumuz yox. Bizim alqoritmik səviyyəmizi yoxlamaq üçün istifadə edirlər bizə sualları. Onun üçün biz də bunu bildiyimiz bildiyimiz üçün nə edirik? Artıq nisbətən alqoritmik şəkildə proqramımızı həll etməyə çalışırıq. Həm mən sıfırdan yazmayacağam. Zaten bunu artıq yazmışıq. Bu bir növ videonun çəkilişidir də. Yəni həmin o kodun yazılışıdır. Aydındım? Oncayın yazıram task deməli 3.php yazırıq. Artıq 3-cü formatda həll olunmasıdır bunun. İlk olaraq test-test test, test, test eləyəcəyimiz üçün bir ədəd ekrana form yerləşdirmək istəyirəm. Və bu formdan gələn informasiyaları mən belə deyək, ekranda hesablayıb deməs göstərməsini istəyirəm. Bunun üçün formumu ekrana yerləşdirdim. Forma ekrana yerləşdirdim. Yerləşdirdiyiçdən sonra postu qəbul etməsi üçün, yəni forumdan göndərilən postu qəbul etməsi üçün nə edəcəm? Bir ədəd bura PHP kodu qoyacağam. İndi o PHP kodunu. Bu nədir? Sadəcə forumdur. Bu arada içərisində test etməyim üçün misalları olan bir forumdur. Yəni default olaraq misallar qoymuşam, görürsüz. Birbaşa buları test eləyəcəm yazdığı. Aydındırmı? Daha mürəkkəb, çox mürəkkəb misallar var burada. Aydındır? ha hesab var birinci bu, ikinci bu. Yəni demək olar ki bu, yaz, bu misalı yazdığımız ərəfədə qarşımıza çıxan mürəkkəblik dərəcəsinə görə misalları bura mən qeyd eləyirəm. Aydındı mı? Aha, bə. Və ə, bu yenə də dediyim kimi bu kodu biz hal-hazırda indi oturub yazmırıq. Bu kodu zətn biz yazmışıq. Həqiqətən ağır alqoritmlərdən biridir. Vaxtımızı aldı. Bu arada bu alqoritmi həqiqətən fikirləşən adamada halalı olsun. Yəni burdan təşəkkür edirik. Ən azından bizim beynimizi işlətməyə biraz məcbur elədi. Yəni kiçik alqoritmlərə nisbətən daha mürəkkəb alqoritmdir ona görə. Deməli, sonra postu qəbul etmək üçün kiçik bir PHP kodu qoyacağam bura. Çox sadədir. Mən yenə də bunu kopyalayıb yapışdırıb və izahım verəcəm. Dedim ki, əgər səhifəyə post gəlibsə, neynə? Misal adlı inputdan gələn, ba name-i misal olan inputdan gələn element, yəni dəyişəni oxu, apar yaz bu misal dəyişəninə. Tamam? inputu yaz, misal dəyişənlə. Sonra deyəndə cavab bərabər hesabla adlı bir ədəd funksiyam olacaq. Hesabla adlı funksiyadan gələn nəyə? Cavaba. Aydındı mı? Və ha. burada da yuxarıda da yaz ki, e, h3-ün içərisində də yaz, misal. Yəni göndərdiyim misal, yəni inputdan göndərdiyim misal bərabərdir cavab. Aydındım? Aha, bəlkə və əks halda da hesablama istədiyiniz misal əks halda da əgər post gəlməyibsə də bizə hesablamaq istədiyiniz misalı yazın deyə bir mesaj çıxartmış olsun. Aydın dama? Tam burdakı. Okay, görsək hesablamaq istədiyiniz misalı nəni yazın deyələmü mesaj çıxıb çünki hələ ki misalımızı biz göndərməmişik. Tamam. Bundan sonra bu misalı həll etmək üçün bu misalı mən mərhələlərə böldüm. İlk olaraq hesabla adlı funksiyamı yazıram, amma hesabla adlı funksiyanı yazmamışdan qabaq mənim bəzi funksiyalara ehtiyacım var, onu göstərəcəm. Birincisi kalkulyatordur, kalkulyator funksiyasıdır. Kalkulyator funksiyasının məqsədi nədir? Kalkulyator iki əməliyyatlı hesablamaları aparmaq üçün istifadə edilir. Deməli, əsas məqsədi bundan ibarətdir ki, bizim ə dəyişənlərimizin içərisinə göndərilən iki əməliyyatlı hesablamalara aparsın. Yəni 2 + 1 şəklində olan, belə deyək də ee 2 plus 4 şəklində olan, yəni dırnaq içərisində və yaxud 2 vurulsun 4, 2 bölünsün 4, 2. E, yəni burada 2 və 4 simvolikdir də, aydındı mı? Yəni bu formada verilən dörd əməliyyatı hesablaya bilsin, bu arada mənfi və müsbəti də nəyə bilər, nəzərə almış olur. Aydındımı? Yəni dəyişənlərin qiymətinin mənfi və yaxud da müsbət olmasını nəzərə almış olur. Okay. İndi nə edirik? Başlayırıq yuxarıdan. Bu arada yazanda bunun fərqinə varmamışdı, elə yazmışdı. Amma əməllə başdı böyük funksiyaları var. Məndə ikinci ekranda açıqdı bu, oradan görürəm. İndi kopyalayaq, başlayaq vurmaları izah eləməyə. Amma vurmaları belə deyək də, bu ilk olaraq başlayaq vurmadan da, təbii ki, vurma daha doğrusu biz fokuslanmışdı vurma və bölməyə. Vurma, bölməlməyə fokuslandığımız üçün ilk olaraq deməli mısalımızda hesablanın içərisində bəzi əməliyyatlar aparmalıyıq. Aparacağımız əməliyyatlar nədir, onu göstərək. Deməli, funksiyasını kopyalayıram. Məndə ikinci ekranda var yenə də. Birinci hesabla funksiyasını kopyalayıb yerləşdirirəm ekrana. Onu izah eləyim birinci, sonra. Oldumu? Burdan əlavə PHP kodları açıram. PHP Azərbaycan şriftindən yox. PHP Deməli başlayıram yuxarıdan, hesabladım. Hesabla funksiyamın içərisində bəzi əməliyyatlar var, onu göstərək. Deməli hesabla funksiyamın içərisi bu formadadır. İndi gəl bunu izah edəyəm. Hesabla funksiyamın başlanğıcı da belə, rekursiv funksiyadır bu arada, rekursiv tipli funksiyadır. Aydın dama? Hesabla funksiyası belə deyir. Əgər elementin içərisində, misalın içərisində bax. Mötərizə varsa Yəni açılan mötərzələrin sayı, birinci mötərzələrin proqram həllolanda, orada mötərzələrin var olub-olmadığı yoxlanılmalı və mötərzələrin doğru şəkildə açılıb bağlandığı. Əgər bir dənə açılan mötərzələrin sayı bağlanan mötərzələrin sayına bərabər deyilsə, proqram bizə nə deməli? Misalınızda mötərzələr möht yanlış yerdə istifadə olunub və misalı ekrana yazmalıdır. Aydındırmı? Başa düşdün? Burda onu yoxlayırıq. Yəni açılan mötərizələr bağlanan mötərizələrə nə olmalıdı? Bərabər olmalıdı. Okay? Tamamdır. Açılan mötərizələr bağlanan mötərizələrə bərabərdirsə, birinci proqram hardan işləməli? Nəyin üçün həll olum eləməli? Birinci mötərizənin içərisinə həll eləməli, düzdürmü? Ona görə deyir. Əgər misalın içərisində mötərizə varsa, va diqqətli ol. Misalın içərisində mötərizə varsa, dial mötərzə funksiyasını icra elə. Mötərzə funksiyası görə nə icra eləyir? Nə nə edir? Deməli deyir, misal bərabərdir mötərzənin içi adlı bir ədəd funksiyaya. Aydındı mı? Hmm. Mötərzə varsa, yəni bu o deməkdir ki, açılan mötərzələr bağlanan mötərzələrə bərabərdirsə və açılan mötərzələrin sayı 0-dan böyükdürsə, deməli də ki, misal bərabərdir mötərzənin içi. Aydındı mı? Okay. Hə? Sonra mötərzəzənin içi adlı funksiyamızı görək. Görək mötərzəzənin içi adlı funksiyamız hansı şəkildədir. Bunu bir dənə analiz eləyək, sonra gələk geri dönərik. Oldumu? Deməli mötərzəzənin içi adlı funksiya belədir. Deyir ki, misalda açılan mötərzələri bax, açılan mötərzələrin əvvəlinə bir dənə vergül qoy və açılan mötərizə qoy. Yəni bir növ bu formadadır. Əgər misalın deyirəm ki, bu formadadsa 2^4 vergül çıxılsın, məsələ vurulsun 4. Bu şəkildədirsə deyirəm ki, cə bu elementə, bu elementə açılan mötərizələrdən qabaq, bu arada bunu dırnaq işarəsini alaq. Deyirəm bu elementi açılan mötərizələrdən qabaq vergül qoy və eyni zamanda burada da nə deyirəm bağlanan mötərizələrdən qabaq vergül qoy. Okay? Nəsə sual var bura qədər? Xeyr. Yoxdur. Ki. Sonra deyirəm ki, verilən misalımı, yəni göndərilən misalımı mötərizələrə görə exploit elib ərraya yığ. Aha. Mötərizələrimiz dedi ki, nəyə görə? ee exploit edir. Deməli vurmağa görə. E, daha doğrusu vergülə görə. Bu da deyil nə olur deyil. artıq? Deməli bir dənə boşluq qoyur, sonra ikinci element olaraq qəbul eləyir. 3, daha, daha doğrusu bu formadadır. 3 + 4 şəklində. Aydındı mı? Belə də. 3 + açılır 3 + 4 şəklində mötərizə açır. Aydındı? Və sonra deyir ki, bir də arxada nə var? Vurulsun 4 şəklində. Okaymi? Vurulsun 4 şəklində elə bir dənə misal yazır. Tamam mı? Bu arada bunda laq kommentə ki bizə problem çıxartmasın, yəni rahat izah eləyə bilər. Bir növ artıq mən misallarımı nəyədir? Mötərzələri, yəni mötərzələri misalımın içərisindən ayırmış oldum və array şəklindədir artıq. Düzdür mü? Sonradə dedim i bərabərdir 0-dan i bərabərdir bu ərrayın elementlərinin sayından kiçikdirsə I, i n-i bir vahid-vahid artır. Yəni bir növ mənca bunu izah etməyə ehtiyac yoxdur. Ərrayın içərisində gəzirəm da. Aydındım? OK. Ərrayın içərisində gəzirəm və burada bir dənə şərt dedim. Dədim ki, birinci mötərizələrin sıfır olunmalıdı axı, doğrudurmu? Doğrudur. Dedim ki, Hı. əgər array-in içərisində, yəni array-in elementinin içərisində bir 0-cı element açılan mötərizədirsə və lens - 1-ci element, yəni axırıncı element bağlanan mötərizədirsə, yəni bir növ mən artıq mötərizəli olan elementləri tapıb həll eləmək istəyirəm. Başa düşdünmü? Aydındır? Bəli. Hə. Hə. Mötərizəli elementdirsə, gətir denen str bərabərdir array-in həmən o yincə elementinə, yəni bir növ buna Aydındı mı? Okay. Buna bərabərdir və buna bərabər olduqdan sonra deyirəm bu bunun içərisindən mötərizələri sil. Okay. Bunun içərisindən mötərizələri sildikdən sonra həmin yazılan elementi, yəni bax burdakı elementi, yəni həmin array bu elementini hesablanın içərisinə bir daha göndər. Yəni ola nəyə görə hesabların içərisinə göndər dedim? Bunu kalkulyatorun içərisinə göndərə bilərik, amma hesabların içərisinə göndərmə səbəbi budur ki, ola bilsin bu bu formada ola bilər və bu formada. Aydındama? Əzr e, istəyirəm. E, bunun içərisində bir dənə də mötərizə ola bilər, məsələn 6 - 7 şəklində. Aydındama? Ona görə bunun içərisinə hesabların içərisinə bir də göndərirəm ki, mötərizənin içərisindəki mötərizələri tapa bilək. Aydındır? hesabların içərisinə göndər. Artıq mən bir növ mötərzələrimi ərraydan ərrayə keçirtməklə bölmüş oluram. Misallarımızı ərraydan ərrayə keçirməklə bölmüş oluram. Aydındır? Əgər təbii ki, bunun içərisində mötərizə açılan və bağlanan mötərizə yoxdursa, təbii ki, bunun içərisində açılan və bağlanan mötərizə yoxdursa, hesabla nə iş görəcək? Yəni bax, gələcək bura, açılan və bağlanan mötərizə yoxdursu içərisində, gələcək nə edəcək? Mötərizənin olmadığı hala baxacaq. Mötərizənin olmadığı halda ikinci olaraq nəyi yoxlamalıdır? Burada vurma varmı, bölmə varmı? OK mi? Bə. Mötərizələri anladınmı? Bə. Anladıq da, düzdümü? Əla. Hı. Artıq biz deməli proqramə izah elədik ki, mütərəzzələri necə həll edəcək. Elə bir mütərəzzələri kiçik-kiçik misallara ayırarıq, ərraydan ərrayə yığacağıq. Aydındırmı? Elə bir belə deyim də. E, burada tutaq ki, bir dənə mütərəzzə var. Artıq bunun özünə, bunun parçalanmış halı mənimsədiləcək. Aydındırmı? Bunun içərisində artıq Hı. bir dənə mütərəzzə çıxarsa, bunun özünə, bunun parçalanmış halı mənimsədiləcək. Aydındırmı? Baş başdı və beləliklə sonda da bu array-in count-unu hesablayacağam. Yəni cəminin elementləri cəmini hesablayacağam, misalı həll etmiş olacağam. Elə bir misalı sadələşdirə-sadələşdirə gəlirəm. Mötərizənin içərisini artıq mən nə, nə etdim? Həll eləmiş oldum. Burda elə bir mötərizənin içərisində bir növ izah eləmiş oldum proqramma. Tamam? Mötərizənin içərisi qalsa yerində. Rekursiv funksiya deməyimin səbəbi odur ki, yəni funksiya daxilindən funksiyanın özünə müraciət eləyə bilərik. Aytdan da Sonra nə edirik bu arada? Sonra nə edirik? Artıq mötərizələri burada çözmüş olduq. Hər dəfədə bu əməliyyat bitdikdən sonra hesablanın içinə gedir axı bu. Doğrudurmu? Bəli. Hesablanın içərisinə getdik anda artıq hesabla bundan yoxlayır ki, burada baxır ki, mötərizə yoxdur. Mötərizənin olduğu hal bu ifinin içidirsə, düzdürmü? Mötərizənin olmadığı hal bu elsin içidir, də, düzdürmü? Doğrudur. Artıq misalımda mötərizə yoxdursa nə etməlidir? Bu burada vurmanın və yaxud da bölmənin olduğunu yoxlamalıdır. Doğrudur? Bəli. Doğrudur. Vurma və bölməni. Deməli, birinci dəyər misal bərabərdir vurma və bölmə. Görək vurma və bölmə adlı funksiyamız bizə nə qaytarır? Deməli, birinci vurma və bölmə adlı funksiyamız, buy, gəlirəm yuxarıya. <coughs> Bu hissəyə. Vurma və bölmə adlı funksiyamız bizə qaytarır deməli belə bir əməliyyat. Açaq izah edəyəm, izahım verəyim. Deməli, vurma və bölmə funksiyamız nə edir? Verilən ba vurmaları və bölmələri mötərzəyə alır bu. Başa düşdünmü? Əgər misalda vurmalar və yaxud da bölmələr varsa, onları mötərzəyə alır. Hə, necə alır? İndi onu izah eləyəcəm. Yəni ola bilər ki, misalımda mən vurma və bölmə var. Vurma və bölmə varsa, artıq mən onu mötərizəyə almalıyəm. Yəni necə? Belə deyək də, ə, artıq tutaq ki, 3 + 5 * 7 / 6 5 vəsait. Bu formada gedə bilər də, düzdürmü? Mən birinci bunu almalıyəm mötərizəyə. Tamam mı? Sonra bularımı, axı mən mötərizələri izah eləmişəm axı proqramıma, doğrudurmu? Mötərizə almalıyam proqramı. Okay? Tamam. Bu formada mötərizə yalandan sonra mötərizələri zaten öyrətmişəm. Uşbu şey bunu proqram həll edə bilər. Aydındır? Tamam? Okay. Bu necə işləyir? Bu başlanğıcda bir ədəd temp adlayır, array götürür, sonra bir dənə boş string təyin eləyir. Sonra array-nin içərisində gəzir. Tap, deyir t bərabərdir array-nin yəni, gələn misalın i-ci elementinə və deyir bir bir misalın içində gəzirdi. Başa düşdünmü? Və deyir, əgər orada vurma varsa və yaxud da bölmə varsa, və yaxud da çıxma varsa və yaxud da toplama varsa, nə ilə məldir? Həmen elementləri push eləyir bir dənə temp array-ına. Yəni mən artıq əməliyyatları bir başqa array-a yığıram. Yəni elə bir misalın içərisində olan toplama, çıxma, vurma, bölmə bunları bir dənə başqa array-ın içərinə yığıram. Sərf Deməli, digər elementləri də, yəni sırf e, rəqəmlər, ədədləri də başqa bir array-ə yığacam. Aydındı mı? Başa düşdün? Deməli, Bə burada nə etdim? Bunu bir dənə array-in içinə yığdım. Rəqəmləri də bu string-in içinə yığdım. Bakayım. Tamam. Suallar nə varsa? Xeyr. Sonra dedim ki, bu array-a push elə, nəyi? String-i. Deməli, mən ilk olaraq te temp array-ına yığdım deməli stringi və t-ni. Aydındımı? Yəni Hı -hı. bir növ belə elədim də elə bir 2 e, bax element elə bir belə oldu. Məsəl üçün misalim bu şəkildədir. Tutaq ki fərz eləyək. Misalim tutaq ki bu şəkildədir. Doğrudurmu? Bu şəkildə Hı -hı. də bax burdadakı kimi. Məsələn bu da 75 olsun. Elə bir mən belə dedim. Ərəyimin elementləri bundan ibarətdir. 3 Təbii ki, bu dırnaqda 3-dür. Dırnaqda 3. <laughs> dırnaqda plus. Sonra dırnaqda 5. Aydındım? Sonra dırnaqda vurma. Sonra dırnaq içərisində 75. Aydındım? Sonra da dırnaq içərisində bölmə. Sonra da dırnaq içərisində 5. Okay? Elə bir ərayonun Ər E həman o misalımı bu formada bir dənə array-ə yığdım burada. Bax bu dövrün içərisində. Aydan da bax bu bura qədər olan hissədə. Tamam? Bax. Aşaçdınmı nə iş gördük? Bə. Okay. Burada bu əməliyyatları yığdıqdan sonra gəlirəm deyirəm ki, TM-in, yəni tempin həman bu array-ın içərisində gəz və deyilən ki, T bərabərdir T-nin incə elementinə, yəni bax burdakı elementinə. Aydındı mı? Yəni bir-bir elə bir bunun elementlərini alıramam. Okay. Gəzirik. Bəli. Bunun içərisində gəzirik və bir dənə J bərabərdir bu bunun kauntuna. Aydındı mı? Yəni Bə. içərisində gəzdiyim elementin, bax bu elementin kauntuna, bax bu elementin. Başlanğıcda boşdur. Sonra deyirəm. T əgər vurmadırsa və ya da T əgər bölmədirsə. Neynə məliyəm? Vurmadan qabaq nə qoymalıyam? Mötərizə açmalıyam, düzdürmü? Və ya da bölmədən qabaq mötərizə açmalıyam. Ortaya elementi yerləşdirməliyəm. Yəni necə eləməliyəm? Elə bir baş belə bir şey eləməliyəm də 3-lə işimiz yoxdur. Toplamasını yazmış xeyrinə. 5-lə işimiz yoxdur, amma 5-dən sonra gələn ədəd vurma olduğuna görə 5-dən qabaq bir dənə mötərizə qoymalıyam. Ortoya 5-i qoymalıyam, sonra vurmanı qoymalıyam, sonra 75-i qoymalıyam, sonra mötərzəzəni bağlamalıyam və davam etməliyəm. Başa düşdünmü? Sonra yenə Bə. də artıq burada da bir element olduğuna görə, yəni bölmə olduğuna görə bunu dövrün içərisinə salıb aparıram bu əməliyyatı. Aydındımı? Görsən? Və bir növ, görürsən ba burda elementlərimi nəyə alıram? E, Mötərzələr alıram. Görsənmü burada? Hı -hı elementlərimi burada. Bax bu əməliyyatın sonunda elementlərimin içərisində bu formada gəzərək o elementləri sonra bir dənə də bölmə görürəm. Artıq bölmə gördüyüm anda yenə qayıdıram bu hissəyə, bax yuxarıdakı hissəyə görə əldə edirmi? Yox, elə deyil. İndi deyəcəm niyə elə deyil? Bax, bölmə gördüyüm anda burdan sonra bax bu hissədən bir dənə də mötərzə qoyur, bax burdakı kimi. Hə, bax burdakı kimi nəticə alınmalıdır. Bir dənə bura mötərzə qoyur. Sonra bu arada bu formada olur. Bu elementi yaz yerinə. Aydındırmı? Sonra bölməni qoyur. Sonra 75 qoyur, bax. E, 5 qoyur, üzr istəyirəm. 5 qoyur. Tamam? Sonra mötərzəni bağlayır. Artıq mənim misalim bu formada oldu. Doğrudurmu? Doğrudur. Doğrudur. Hı -hı. Tamam. Hə misalım mənim bu formada oldu. Artıq burdan çıxanda, elementlərin burdan çıxanda bu formada bir misal var. Yəni ortada çözülməyən belə bir anlaşılmayan bir əməliyyat var. Yəni nə? Açılan və bağlılanam boş mötərəzə. İndos problemi çözmək lazımdır. Mən də deyirəm ki, açılan və bağlılanam boş mötərəzələrin arasına MM, yəni mötərəzə mötərəzə adlı bir simvol olsun. Okay? Tamam mı? Hı. Sonra artıq da. bu MM-ləri də demə mötərizə mötərizə sal. Sonra açılan mötərizələrin deməli refleks elə alınan elementdə bax MM-lərin yerinə MM qoydum. Düzdürmü? Yəni açılan və bağlanan mötərizələrin yerinə MM qoydum. Sonra deyirəm, açılan mötərizədən qabaq yenə də vergül qoy, bağlanan mötərizədən sonra yenə də vergül qoy. Bayaqları mətərəzələrdə elədiyim kimi. Yəni mötərəzələrin əvvəlinə və sonuna bir dənə vergül qoydum. Başa düşdünmü? Okei. Okay. Ba. Sonra həmin elementi gəldim exploit elədim vergülə görə. Artıq mən aldım nə? İçərisində sağlam mötərəzələr olan elə bir bax mm qoymuşam axı bura, düzdürmü? Olub 3 hmm. plus vergül 5.71. Bax belə yox, vergül 5 vur 75. Tamam mı? Sonra MM. Okey. Bundan sonra bir dene de vergül koyulub. Baba. Bir dene de vergül koyulub. Ve burada böl koyulub. Tamam mı? Ve bir dene de 5 koyulub. Okey. Ve bir dene de mötərəzə bağlanıb. Mötərəzə bağlanıb. Baba. Bir dene de vergül koyulub. Okey. Tamam mı? D bir elementin bu formada da. Aydın oldu mu? Tamam. Sonra nəyinirik? Sonra gəlirik, deyirəm ki, bu hissiyə gedirəm. Mhm, mhm. Ta, okey. Və bu hissədə artıq misalım bu formada oldu, düzdürmü? Doğrudur. Sonra bunu exploit edəyəndə artıq belə olur da, elementlər bu formada parçalanır, düzdür? Və bu formada parçalanır elementlər. Tamam mı? Bu formada elementlər parçalandı, düzdür? İndi nə qaldı? Bu mötərizələrin içərisin həll eləmək. Düzdürmü? Birinci bu mötərizənin içərisin həll eləmək üçün MM-i burdan yoxa çıxartmalıyam. Yəni, bu da stringdir, düzdürmü? Ona görə gəlləm deyirəm ki, həmin o stringin içərisindəki nəyi? Birinci qabaqda olan, öndə olan mötərizəni. Sonra sonda olan mötərizəni sil. Bax, burada elə bir həmin o öndə olan və sonda olan mötərizəni sildim. Sonra da dedim ki, MM-ləri nəyinə? sil. MM-ləri də başlığa məm, MM-ləri də başlıqdan əvəz elə. Artıq MM-lər də silindi, düzdürmü? Sonra nə dedim? Vurmaların qarşısına indi də artıq bunun içində də mürəkkəb əməliyyat ola bilər. Hə, ola bilər ki, burada da 3-4 dənə əməliyyatlar olsun. Düzdürmü? Belə da. olan halda da dedim ki, vurmalardan qabaq nə əlavə elə? Virgül vurm əlavə elə və bölmələrdən qabaq da virgül bölmə əlavə elə. Aydındır? Tamam? Sonra da. da dedim ki, elementləri nə ilə? Vurmalara Axt, görə, nə ilə? Parçala. Yəni vergülə görə, daha doğrusu parçala. Artıq mənim ölməndə nə qaldı? Sırf, deməli, vurmalar, yəni belə deyək də, bax bu formada 5 elə bir bax buradan da ekvivalent çıxdı bax bu formada. 5 sonra vurma, sonra nə? Eee, 75. Tamam mı? Okay? 5 vurma 75. Tamam. Sonra gəldiyini nədir? Həmin o elementi exploit elədikdən sonra h bərabərdir buna. Sonra həmin elementin içərisində gəzdiyim, həmin elementin içərisindəki elementi nə ilədir? Cəməldim nə ilə? Görəsən bax h-i bərabər elədim nəyə? Calc funksiyasından gələn cavabla. Sonda Hı. deməli elementi m-inci m-in i-inci elementinə, yəni misal n-inci elementinə bu kalkulyatordan gələn cavabı mənimsətdim. Bunu employ etdim, yəni bir dənə stringə qaytarıb təzədən yığdı, düzdürmü? Və o stringi nə ilədir? Bir növ dön, dön. return elədim geriə. Hə. Görək calc funksiyası nədir? Gəl onun içərisini izah eləyək. Calc funksiyası da sadə əməliyyatları Yəni bayaq dediyim kimi, bax burdakı kimi sadə əməliyyatları icra etmək üçün olan funksiyadır. İçərisində nəyə icra edilir? Deməli, əgər ora bölmə gəlibsə, əgər top belə deyək də, <coughs> əvvəlinə və sonuna bu arada substring, ıı, substring control F bu substringi də izah eləyəcəm. Yəni bunun ilk və sonuncu element olduğunu göstərmək üçündür. Bu arada bu substringi seçəyim. Şey göstərim. Sonra keçərik belə deyək də. Seçə şey. bu substringi özüm yazmışam. Yəni özümüz yazmışıq. Məqsədi nədir? Məqsadını deyəcəm. Məqsədi bundan ibarətdir ki, deməli substringin məqsədi bunlardır. Stringlərdə verilən aralıqdakı simvolları qaytarır. Yəni verilən aralıqdakı simvol nədir? Start var, end var. Aydın dama? Bu da onun kimidir. Mən də deyirəm ki, M-in içərisində birdən başda sona qədər olan elementləri götür. Bu da nə deməkdir artıq? Mövtərəzəni at deməkdir. Başa düşdünmü? Okay. Aydın oldumu bu? Dedim M-in deməli dedim ki, əgər bunun əvvəlində, yəni kalkulyatorun içərisinə misal göndərilibsə, bu formada göndərilibsə bax 2 + 4 şəklində tutaq ki, misal göndərilib, düzdürmü? Neynə? 1-ci burdakı əməliyyatda bunu elə Misal bərabərdir 2 + 4 bu. Okay? Tamam mı? İkinci əməliyyatda nəyinə? Dedim ki, əgər sonuncu elementi əgər buna bərabərdirsə, yəni bağlanan mötərizəyə bərabərdirsə, bu dəfə 0-cı elementdən lens -2-yə qədər. lens -1 budur, düzdürmü? Axırıncı mötərizədir. lens -2 isə budur da 2 + 4, düzdürmü? Tamam. Hı. Artıq mən nəyə nədir? suxoy bir dənə misal aldı. Doğrudur? Hı -hı. Təmiz bir dənə misal aldı. Artıq mənim misalim bu iki mərhələni keçəndən sonra düşdü bura. Okay? Və mən dedim. Dedim, əgər bunun içərisindəki element bax nədirsə, yəni strpos strpos bu nə deməkdir? Yəni deməkdir ki, bunun içərisindəki elementi qaytaracaq da mənə, düzdürmü? strpos plusun burdakı indeks nömrəsini qaytaracaq da. Yəni nəyi? 1-i, düzdürmü? 0 və 1, düzdür? Əgər burada 21 olsaydı nə qaytarardı? 2-ni qaytarardı, düzdür? 0, 1, 2. Çünki bu string formasında gəlir. Axı mən buranı belə yazıram, bu string formasındadır. Əslində bu formada, da yuxarıda yazdıklarımızın hər biri. Aydın da? Bə. Tamam? İndi nəyə nədir? Deməli, 2 plus 1 üzərindən gedək. Bu mənə bir cavabın qaytaracaq. Əgər bunun içərisində plus olmazsa, mənə false cavabı qaytaracaq. Aydındır? Yəni əgər bunun içində plusı pilu, axtarıram, plus yoxdursa false cavabı qaytaracaq. Pip olaraq bolsa 0-dan söhbət getmir. Aydındırmı? Çünki burada ola bilər ki, misalımız bu formada olsun. Bu 0 qaytarar. Belə olan aldı, mən deməli tipini də yoxlamalıyam. Yəni boolean tipində false qaytmalıdı mənə. Ayda da. Və mən ha. dedim, əgər bunun içərisində plus varsa, yəni belə deyək də, yəni stderr postdan gələn cavab, yəni 1d isə 0d isə 1d isə 2d isə 3d isə 4d isə fərq eləmir mənə. Yəni orada yetər ki, plusdan bir arqument gəlsin. Yəni false gəlməsin. Tip olaraq false gəlməsinə. Yəni belə deyə də, həm tip, həm qiymətdir. Aydındamı? Yəni boolean tipində false-dan fərqli gəlirsə, deməli artıq misalımda toplama var. Doğrudur? Misalımda da toplama varsa, mən misalımı nə edəcəm? Pluslara görə employ exploit eləyəcəm. Tamam? Mı? Yəni böləcəm. Artıq mənim misalım Aha. bu şəkildə düşəcək də 2 və 4 şəklində. Düzdürmü? Array olacaq. Düzdür? Sonra result-u bərabər eləyəcəm 2-nin float value-una. Niyə float value? Çünki burada 2.5 də gələ bilər, 2.6 də gələ bilər. Aydındamı? Bakı deyirəm ki, 0-cı hmm. elementin float value-su + 1-ci elementin float value-su. Artıq mən nə nədim? Parçaladıqdan sonra elementimi nə nədim? oların cəmini tapmış oldum. Aydan da mı? İndi aşağı hissəy gedəcəm, aşağı hissəysin və result return result eləyir. Okay? Kalkulyator bir ilə misalı hesablayır, mənə result qaytarır. Tamam? Mı? Toplama, vurma üçün də eyni şeyi yoxlayıram. Deyirəm əgər yox, bunun içərisindən plus yoxdursa. Onda deyirəm vurmanın olub-olmadığını yoxla. Əgər bunun içərisində vurma varsa, yenə eynə, yenə də vurmaya görə parçala, yenə flat value-sunun ikisinin hasilini ver. Eyni şey bölmə üçündə dedim, amma bölmədə yoxlayası əlavə bir dənə şərtim var. Düzdürmü? Bu cürdür də. Ola bilər bu belə olsun də. 2 4. 4 yox, 0. Mən də yoxladım. Əgər bölməyə görə exploit elədikdən sonra birinci element, yəni nə? 0 birinci element 0-dan fərqlidirsə, onların nisbətini mənə qaytar. Aydındırmı? Yəni 2 bölünsün 2 kimidirsə nisbətini qaytar. Əgər yox Bunlar 0-dan fərqli deyilsə, yəni 0-a bərabərdirsə mənə bir dənə proqramı saxla və xəta, 0-a bölmə olmaz xətasını ver dedim. Aydın oldu? Aha. Buraya bir də üç əməliyyat OK deyə yəqin ki, düzdürmü? Bə. Sonra nə gəldi? Else if. Əgər burada nə varsa, əgər burada mənfi varsa. Hoppa, mənfidə yəni belə deyək də bu mənfi nədir? Mənfi dediyimiz şey nədir? Yəni, eee, necə deyim? Mənfi olan halda bir neçə ssenari var. Onu deyim. Mənfi olan halda bir neçə ssenari var deməyimin səbəbi sən nədir? A, mənfi bu cür ola bilər, bax. -2, bax bunu belə bu cür ola bilər. -2 + -4. Aydın dama? Aşağı işdə Aha, və, və yax da belə bir ssenari ola bilər. 2 -2 -4. Ayda da mı? -2 bu dəfə ola bilər 2 -4. Düzdür mə? Və də ola bilər 2 + -4. Yəni bu nə deməkdir? 2 + -4. Düzdür mə? Və yax da ola bilər nə? Bu formada, düzdür mə? 2 - -4. Doğrudurmu? Bu dörd əməliyyatın Hı? 4 belə deyək de, şərtin də şərtin 4-ünü də nəzərə almaq lazımdır. Onun üçün mən dedim, əgər burada mənfilərin sayı 1 dənədirsə, sorun yoxdur. Mənfiyə görə, misalı mənfiyə görə exploit elə. Aydındım? Əgər yox, mənfilərin sayı 1 dənədirsə. Bax burdakı, deyirəm ki, əvvəldə mənfi varsa, yəni 0-cı element mənfidirsə, yəni bax bu hala uyğun gəlir. Görürsən? Tamam mı? Aha. Ki 0-cı element mənfidirsə Və mənfilərin sayı hardadır? Mənfilərin sayı 2 dənədirsə, bu nə deməkdir? İşte, misalımız bu formatdadır da. -2, -4. Düzdürmü? Okay? Tamam? Hı -hı. Neynə bu əməliyyatı aparır? Explore elə mənfiyə görə, amma sonradan burada neyinə? Elementin ikinci nəticəsini, yəni 4-ü Yəni daha dördü, birinci nəticəsi, yəni 0-cı elementi mənfiyə vur. Flat value eləyəndən sonra exploit elədi. Array-dan 0-cı elementi nə nədir? Shift elədi, götürdü, düzdürmü? Okay. Yeah. Və nə nədir? Həmin o elementin əvəzinə array-ın 0-cı elementini mənfi 1-ə vurub ona mələmsə. Aydındırmı? Yəni başdakı elementi sildi, yeah. Bu içini özünü işisi 2-ni flat value elədikdən sonra mənfiə vurduk ki, -2 olsun. Yəni artıq rəqəm olsun. Aydındırmı? Başa düşdün? Bəli. Tamam. Okay. Sonra burada bir də yoxladım. Dedim ki, əgər yox bu şərtdən də tutaq ki, else aldı. Yəni başlanğıc mənfi deyil, amma 2 dənə mənfi var. Düzdürmü? Belə olan halda nədir? Deyirəm ki, götür. Bu dəfə də birinci elementi, yəni axırdakı elementi mənfiyə vuracaq. Bax bu, burdakı elementi. Bayaq 0-cı elementi vurmuşdu. Bu dəfə də 4-ü mənfiyə vuracaq. Görsən? Deməli nə nədir? splice elədi 0-ın 0-cı elementdən sonra bir də nə element və splice elədi 0-ın 1-ci elementdən sonra bir də element və sonra nəyidir? Array-in 0-cı elementini götürdü. E, burada flat value elayıb mənfiyə vurdu və array-in birinci elementini götürüb flat value elayıb mənfiyə vurdu. Aydındırmı? Bu da artıq nədir? E, yəni e, mənfilərin sayı 3 dənə olarsadır. O da baba burdakı şərtə uyğun gəlir. Başa düşdünmü bu belə olan şərtə? Aha. Yəni -2, -2, -2. Aydındırmı? Başa düşdüm. -2, minus -2. Yəni 3 dənə artıq burada mənfi var da. Tamam. Belə olan halda da, deməli, ilk başdakı mənfiləri, mənfilərə görə mütərəzi aldım, 2 dənə elementi sildim. Daha doğrusu, mənfiyə görə exploit elədim, 2 dənə elementi sildim. Aydındımı? Və sonra nə etdim? Aldığım nəticələri mənfiyə vurub nə etdim? Misalı həll eləmiş oldum. Aydındımı? Və axırda dedim ə. result bərabərdir, result bərabərdir. 0-cı elementi float elə, -1-ci elementi float edə. Okaymi? işə düşdü. Ba. Tamam. Deməli və return də resultı verdiyim. Bunları deməli siləy. Yazdığımız kalkulyatorunda gördüyüş bundan ibarətdir. Deməli biz vurmaları və bölmələri həll etməyin, deməli vurmanın daha doğrusu hesablanın içərisində vurmanın olduğu hissədə deməli vurma və bölmələri həll etməyin deməli üsulunu tapdıq. Bu arada bunu necə edirdik? Kontrolü basıp saxlayırdı, üzerine gedirdi. Yoxsa necə? Shift'i basırdı. Yoxsa. Necə edirdik bu yuxarıya gedirdik Bunu, bunu tapırdı? Shift. I. E, kontrol. Kontrol. Kontrol basırdı. Ne Yoxsa necə? Kontrol. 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 Sağmış kanı. Sizde Siz de ki. Yok. Tamam problem değil bizim için bu. Peki bir deyelim. zostu deyəndə onu tapa bilmədim. Hə. Vurmanı artıq mötərizə almağını başa düşdük, düzdürmü? Artıq bracket, yəni mötərizənin bir dənə olduğu halda kalkulyator, yəni hesablanması. Aydındı mı? Deməli bunu Mötərizənin daxilində olan tək əməliyyatları hesablamaq üçün şey, deməli artıq biz mötərizələri almışıq, vurmaları və bölmələri. OKimi? Okay və mötərizələrin içərisində olan tək əməliyyatları hesablama vaxtıdır. Mötərizələrin içərisində olan tək əməliyyatlar deyəndə nə nəzərdə tutur? Gəlin onu deyək. Bax, mötərizələrin içərisində olan tək əməliyyatlar deyəndə bax bu nəzərdə tutur. Bax bu formatda olan misallar. Mötərizə 2 + 4. Tamam? Bundan o tərəfə getmir misal. Okey, tək əməliyyatdır. Ya 2 vurulsun 4, 2 çıxılsın 4. Yəni əməliyyat var və bir dənədir. Okey? Üşüydünmü? Vurmadı ya da bölmədi. Tamam mı? Okey. Möhtərəsən sən. Hə, var da, bunların mənfisini nəzərə alırmı? Bəli, alır. Yəni mənfi burada -4 də ola bilər, -3 də ola bilər. Aydındır? Amma əməliyyat olaraq bir dənə əməliyyat görür. Bu da necə eləyir? Mötərizələrdən qabaq yenə də burada exploit və employed-dən çox employed-dən çox istifadə eləyirik. Yəni parçala, ayır, yığ, topla, cəmlə, qaytar təzədən elementə. Yəni bu üsuldan biz çox istifadə eləyirik. Aydındır? Bə. Deməli nə etdik? E, Gəldik bura, dedim ki, misal bərabərdir. Yəni açılan mötərizədən qabaq bir dənə vergül qoy, bağlanan mötərizədən sonra bir dənə vergül qoy. Sonra vergülə görə yenə də exploit elə, sonra bunun içərisində gəz Ər, yəni həmin o elementin içərisində gəz. Əgər həmin elementin içərisində belə deyək də e, e, mötərizəni tapdınsa, bax görürsən, birinci tapdı mötərizəni, düzdürmü? Sonra mötərizə və sonuncu da mötərizədir. Yəni başlanğıc birinci də mötərizədir, axırıncı da mötərizəddirsə, həmin o mötərizənin içərisindəki elementi nə ilə? Göndər kalkulyatorun içərisinə. Kalkulyatordan nə eləyəcək? Həmin elementləri hesablayacaq, eləmi? Bəli və kalkulyatorun içərisinə göndərdikdən sonra həmin ərraya, yəni bu exploit elədin ərrayın elementlərinə, həmin o kalkulyatordan sonra gələn cavab mənimsəd. Sonra həmin o M-i bu dövr bitdikdən sonra, yəni bütün ərrayın bütün elementləri üçün bunu apardıqdan sonra, həmin M-i employ edə, employ elədikdən sonra gətir nə ilə? Deməli M-in içərisində və burada belə bir şey demən. Ha. Hə employed elə və employed elədikdən sonra, hoppa, baba burada while true sonsuz dövrürdü. Elədikdən sonra yoxla. Əgər orada mötərizə hələ də qalıbsa, görürsən? Yəni mötərizə hələ də qalıbsa, yəni açılan mötərizələrin sayı 0-dan kiçikdirsə, break elə. Yəni mötərizə yoxdursa break elə, dövrü tərk elə. Amma mötərizə varsa, break eləmə, getəzdən eyni əməliyyatı bir daha başdan apar. Aydındım? aşa düşdün ta ki bütün mötərizələri ləğv eləyənə qədər. Aydın oldumu? Yəni elə bir, bu nə eləyir? Bütün mötərizələri ləğv eləyənə qədər proqramda bir dövr qurur. Yəni elə bir mötərizə açılır bax, təki bax bu formadadır də. 4 + 6 ay + 6 + mötərizə açılır 4 * 5, tamam mı? Mötərizəni burada bağlayırıq. Elə bir gəlir birinci bunu üçün həll eləyir. Yazır buna nə? Elə bir aşağıdan yazaq. Aşağıda bu yerin silir. Bax bu yerin silir. 4+5 neçə eləyir? 20. Yazır bura 20. Bakımi. Okay, 20 elədi çıxdan sonra e, gəl bura biraz da mötərizə yazaq. Plus, tutaq ki 5 - 6. Amma bu da mötərizənin içində olsa, yəni izah etməyə çalışıram. Buraya elə bir bunu həll elib yazıb yerinə. Səsim gəlirmi? Səsim gəlir. Bu bu işin bu işi, işi bilsən nədir? Bunu tapır, həll elir, yazır bura səri üstə gəl qoyur. Bunu tapır, yazır bura. Yəni -1, tamam mı? Aydındır? Aha, yəni tək olan mötərizələrin içini həll edib misala yazır. Okay? Və aha. axırda da misalı bu formada, bax bu formaya salıb bizə verir. Bax bu formaya salıb bizə verir. Tamam mı? Okay? Sonra misalı bu formaya salıb bizə verdikdən sonra artıq misalı təzədən gəlir hesablanın üçüncü ardıcı ardıcı əməliyyatı hesabların içinə gedək. Və bizə return elir hesabların içərisinə. Artıq burada toplama və çıxmalar qaldı axı. Düzdürmü? Baxaq görək. Yeah. Burada artıq self toplama və yan yəni artıq biz bütün mötərzələri ləğv eləmişik, düzdür? Sərf toplama və çıxmalar qalıb. Düzdür? Toplama yeah. və çıxmalar qalıbsa eynəməldik. Hesablar təzədən işə düşəcək, düzdürmü? Hesablar təzədən işə düşəcək. Düzdür? düzdür. Bax burada. Hesablı işə düşdükdən sonra gələcək yoxlayacaq. Mötərəzə yoxdur? Yoxdur. Keçəcək mötərəzənin olmadığı halda. Vurma varmı deyəcək? Yoxdur. Çünki bütün mövrumaları biz mötərəzəyə mötərəzənin içinə salıb həll eləmişik. Doğrudurmu? Doğrudur. Doğrudur. Aha, Vurmaları, birinci mötərəzələri həll eləmişik, sonra bütün vurma və bölmələri mötərəzəyə alıb həll eləmişik. Düzdürmü? Artıq hesabla bə. bu dəfə çağıranda misalda nə qalır? Toplama və çıxmalar. Düzdür? Toplama və çıxmalar toplama, qalanda çıxmalar. toplama və çıxma adlı funksiyamız işə düşür. Toplama və çıxma adlı funksiyamız da çox sadə bir funksiyadır. Görək bu necə həll olunur. Yuxarıya özümü yazıram ki, bunu rahat görəsiz. Kim? Görək bunun içərisində nə yazmışıq? Çox sadə əməliyyat yazmışıq. Elementin cəmini tapır. Deyirəm ki, toplamalardan və çıxmalardan qabaq elementlərə nə qoy? Virgül qoy və toplamalara, çıxmalara nisbətən yəni, vergüllərə görə neylə? Yəni toplamalara və çıxmalara görə elementimi exploit edirəm. Aydındım? Yəni parçala. Belə yəni, bir belə olacaq da. Tutaq ki 2 + 3 + 4 - 5 - tutaq ki + 6dirsə, bu bu formada olacaq bax. Bu formadadır. Aydındım? Və elementi bu formada olacaq. Aydındır? Belə edicim. və belə. Ha okay kimi. Tamam. Exploit elədikdən sonra deyirəm ki, gəl bunu bir dənə dövrə sal. Tamam? Və dövrə sal. Deməng ki, əgər mənim ikinci elementimin başlanğıcında plus durursa, gəl yenə. 0-cı elementi sil, ikinci elementi sil. Tamam mı? Yəni 0-cı elementi sil. OK. İkinci elementdən Hı. sonra, yəni m-in içində ikinci elementdən sonra bir ədəd element sil. Sonra aldığın nəticəni aldığın nəticənin nə ilə ikinci element bərabərdir aldığın nəticənin value belə deyək də value-sunun float variantı yəni elə bir 3-ün float variantı nəyə görə float eləyimiz bayaq dedikdə yəni burada 3.5 də gələ bilər düzdürmü float variantını müsbət 1-ə vuraraq y-yə mənimsəd düzdürmü dedim əgər yox bu plus deyilsə 0-cı element mənfidirsə bu dəfə neylə dedim yenə də həmin o mənfini sil amma bu dəfə nə ilə? İnc elementin flat variantını mənfi 1-ə vurub. Nə ilə? Özünə mënimsə. Okaymi? Bura idin oldu. Tam. Sonra nə deyim? Dedim ki, else halda da elə inc element bərabər nəyə? Axır stringdədir. Stringdədirsə inc element bərabərdir elə onun özünün flat variantı. Yəni əgər burada plus və yaxud da minus yoxdursa, elə inc element özünün nəyinə bərabər olsun? 3.5-ə. Okay? Sual verməsən? Xeyr. Yoxdur ki. Deməli artıq mən ərrayımın içərisindəki dırnaqda olan bütün elementləri artıq bu formada gətirib çıxartdım baba. Mənfi varsa qabağında mənfi, müsbət varsa da heç nə olmayacaq da. Tamam mı? Okay. Bə? Artıq bu Bə. dırnaqlar yoxdur. Mən artıq ərrayımın elementlərini sıf number tiplərindən ibarət eləmişəm. Mənfilər, müsbətlər və sairələr. Düzdür? Return eləyirəm geri yanəyə ərray sam. Yəni array sumda nədir? Arrayin elementləri cəmini. Doğrudur? Array elementləri cəmidə nədir? 3.5 + 4 + 7.5 7.5 üstə yazsa -5 eləyir nə? 2.5. 2.5-in üstünə 6 gələndə eləyir nə? 8.5. Aydındı mı? Bu da bizim hesabla funksiyamızın sonu. Deməli, mərhələli şəkildə bu formada biz həll edirik. 1-ci nə edirik? Mötərizələrin içərisini həll edirik. Tamam mı? Bir də üstündən keçək baxıq görə birinci mötərizələrin içərisini həll edirik. Mötərizələr bitdikdən sonra vurma və bölməni həll edirik. Vurma və bölmə bitdikdən sonra toplama ilə çıxmanı həll edirik və misalımız bitmiş olur. Aydındır? Aydındır? Tamam. Də. Bu da bizim. İndi gə bunu test eləyək. Test eləmək üçün ilk olaraq sadə nümunələrdən başlayaq. Sadə deyil, daha doğrusu mürəkkəb, mürəkkəbə doğru gedəkdə. Birinci nümunəmiz budur. Mən bunların hər birini mürəkkəb olaraq yazmışam. Deməli, birinci nümunəmiz budur. Tamam? Görək işləyirmi? Böydə refresh eləyəyəm. Deməli, B bunu götürürəm, atıram Google-a. Görək Google bunu tapacaqmı? Google bunu təbii ki tapacaq. Undefined, yəni sıfıra bölmə olduğu üçün həqiqətən undefined cavabı gələcək. Düzdürmü? Bizdə də xəta mesaj verməlidir, düzdür? 0-a bölmə olmaz. Okay? Problem var mı? Xeyr. Deməli tapdı. Xətalı mesajları, misalları görə bilər bizim proqram. Okaymi? İndi nə edirik? İndi bunu alırıq, kommentə. 0-a bölməni həll elədik. İndi belə bir mürəkkəb əməliyyat yazırıq. Yox, birinci bunu yazaq. Birinci bunu yazaq. Sırf vurma və bölmədən ibarət olan misalları yazırıq. Okay? Forma və ölmədən ibarət bə. olan misallar yazmaq üçün e, səhifəmi bu arada refresh eləyirəm. Tamam. Bu misalı götürüb atıram Google-a. Görək Google tapacaqmı? Google 44.33 nömrəni tapdı da bu formada belə bir şey tapdı. Bizdə görək nədir? 44.33. Həqiqətən Google-la eyni cavabı aldıq mı? Eynisidir, bəli. Düzdür? İndi nə edirik? İndi keçirib bir az da mürəkkəbləşdiririk əməliyyatlarımızı. Deməli, bunu alırıq kommentə yuxarıdakın, artıq işin içinə mötərzələri salırıq, tamam mı? Amma sadə mötərzələr, içərisində mənfi olmayan mötərzələr. Bax burdakı mənfi olmayan mötərzələr. Bakı okay. və həll etməyə çalışaq. Bunu götürürəm, atıram Google-a ilk olaraq. 17 17 olduqdan sonra bunu ran eləyirəm 17. Həqiqətən bizim misalımızda işləmiş olur. Aydın da mı? Aydın. Düzdür mə? Sonra biraz da bir şey mürəkkəbləşdirəy. Burda sadə əməliyyatlardı. Bəs birdən mənfi llər olsa nə olacaq işin içində? O, belə bir misal olsa nə olacaq? Tamam mı? İlk olaraq gəlirik bura, buranı götürürük. Refresh eləyirik. Mənfi var. Bunu götürüb ataq birinci Google-a, görək Google cavab qaytarırmı? 27 Buradan hesablanı vururuq, həqiqətən 27 cavabını bizə qaytarmış olur. Bu arada string formatdadır. Ya ya inputdan gəlirsə string formatdadır. Yəqin ki, deməyə etdiyiq. Düzdürmü? Hə. Bunu da Allam commentə biraz da işləri çətinləşdirirəm. Çox böyük bir əməliyyat yazıram bura. Çox-çox böyük. Çox yox, çox-çox böyük əməliyyat yazıram. Məncə bu testi də keçsə bu misal, bax bu testi keçsə bu misal, bu proqram məncə problem olmayacaq. Baxaq görək mənfi 11 33.6, tamam mı? Raneli ay. -11 33-dür yoxsa 30-dur? -dü? 30-dur, -dü, düzdür. Google-la eyni nəticəni almışam, görsən? Bax. Google-la eynidir. -11 30.667 eynişi. Şey. Aydındım mı? Deməli, bizim proqram mürəkkəblik dərəcəsinə görə olan 3-cü tip misalı da çox rahatlıqla həll edəmiş oldu. Aydındım mı? və bizim bunun üçün yazmaq üçün hə biz bunu bir dənə funksiya içində yaza bilərdikmi? Bəli. E, ola bilər ki, burada bizdə tutulan bizə tutulan iradlar nə ola bilər? Bir funksiyanın içində yazmaq. Zaten bu biraz əslində tutlası irad deyil. Çünki yazdığımız üsul daha maraqlı üsuldur. Nə mənada maraqlı üsuldur? Yəni kiçik-kiçik funksiyalara bölüb rahat işimizi görmüşü. Maksimum təbii əllər ki bunu niyə bir dənə hesabla funksiyasının içində yazmayıbsan? Yəni o da sözdür. O sadəcə bəhanədən başqa bir şey deyil də. Yəni ə, mən düşünürəm ki ə hal-hazırda funksiyamız uğurla şəkildə işləyir. Hə təbii ki, ola bilər bizdən insanı göz ardı eləyimiz və ya hətta ola bilər ki, işdən sonra işləmişik də buna adətən iş iş olub, işdən sonra dərslər olub, dərslərdən sonra da gəlib oturub kod yazmışıq 11-dən 12-dən sonra da belədir. Bəzən 1-də, 2-də hə, ola vaxtımızı da alıb həqiqətən çətinliyin dərəcəsinə görə də yenə də təşəkkür edirəm uşaqlara. Çox qəşəng misal seçiblər, mükəmməl. Yəni bəyəndim və məsələ nədir burada? Burdakı əsas məsələmiz biz də ola bilər ki, nəyisə göz ardı eləmişik. Göz ardı elədiyimiz şeylər varsa, yəni bunu YouTube-dan paylaşacaq da, belə deyək də, Hı -hı. hansı misalda xəta alırıq. Həmin o misalı paylaşmaq olar bizim deməli hardan? Komentlər bölməsindən ki, biz də rahatlıqla neyə onu düzəliş eləyək, funksiyalarımıza düzəliş eləyək. Belə. Nəsə sual var mı funksiyanın izahı ilə bağlı? Və mən kodları paylaşacam e, belə də videonun aşağı hissəsindən. Burda bu arada da. bəzi funksiyaların adını burada düşünülə bilər ki, kimsə biz burada nədir, hardansa internetdən və ya hər hansı bir yerdən copy-paste eləmişik tam yanlar çünki nəyə görə? Bəzən o qədər yorğun olmuşuq və bir günə yazılmadığına görə bəzi funksiyaların adları çox mənasız, bəzilərinin adları belə deyək də vurma, bölmə Azərbaycanca, bəzilərinin adları ingiliscə ola bilər çünki bir günə yazılmır. 2 belədir də. Yəni hə. təbii ki də bütün günü buna sərf etmək yoxdur. İşdən sonra qalan vaxt, yəni saat 1-dən gecə saat 2-yə, 3-ə qədər oturub işlədiyimiz bir ə, məsələ olub. Bu arada bu substring-i də mən JavaScript-dan ə mənim işim javascript-ləndir. Əsasən isə javascript-dən belə deyək, ilhamlanıb yazmışam. PHP-də belə bir funksiya tapmamın bəlkə də var, mən bilmirəm, ola bilər, mümkündür. Amma bunu javascript-dən ilhamlanıb yazmışam. Kodları analiz etmək istəyən uşaqlar yükləyib aşağıdan açıqlamalar bölməsindən baxa bilər. Məncə belə məsələlər olsa və işə qəbul prosedurları bu cür aparılması çox yaxşıdır. Nəyə görə? Adətən düzdür, şirkətlər bu kimi şeyə diqqət eləmir. Həqiqətən uşaqlara da belə bir məsələ seçib, bu məsələlər üzərindən proqramistləri seçmək istədiklərini də alqışlayıram. Çünki nəyə görə? Burada artıq kim proqramistdir, kim əzbər kod yazır, uşaq bilinir. Adamın mantiqi, alqoritmi baxşı ortaya çıxır. Mən çaşıb belə bir xüsusiyyət digər şirkətlərdə də olsa, yaxşı ilə pis aid olsa. Mən Amazonun intervyusunda gördüm, 2 dənə task göndərmişlər. 4 saat məni məşğul eladı o task. Hansı ki, baxanda bu dəqiqə kimə göndərək deyəcək ki, asanlı yazmıram. Amma içərisinə girəndə görürsən ki, burada o iş var imiş. Belə. Nəsə sual var mı? Xeyr, mən yaxındım. Əl sual yoxdursa yekunlaşdıraq. Bu günün kifayətdir. Gecə olub. Saat 09:00 göstərir. Əslində 01:00-dan 09:00-a məndə poşas saatıdır burada. 3 saat geridir ya 4 saat geridir. Yəni 3 4 saat. Belə 3 saat geridir. <coughs> tamam. Sual yoxdsa yekunlaşdıraq.